Sumqayıt Bulvarı və Dəniz Kənarı Parkı həm ərazisinə, həm də landşaftına görə ölkəmizdə mövcud olan əksər parklardan seçilir. Bulvar artıq şəhərin simvoluna çevrilib. Sözü gedən məkan özəlliyi ilə təkcə Azərbaycanın deyil, dünyanın da diqqətini özünə cəlb edib. Sumqayıt Bulvarının uzunluğu 4,2 kilometrdir. 106 hektar ərazini əhatə edən bulvar 8 ay ərzində inşa edilib. Sumqayıt Bulvarı artıq şəhər sakinlərinin ən sevimli istirahət məkanına çevrilib. Bulvarın inşası həm insanların istirahəti, həm də şəhər sakinlərinin məşğulluğu baxımından mühüm layihədir. Ərazidə yaşıllıqların artırılması və qorunması da xüsusi diqqət mərkəzində saxlanılır. Mütəmadi olaraq müxtəlif növdə olan ağaclar və gül kolları əkilir. Bu dəfə bulvarın girişində və Bayraq Muzeyi ətrafında ümumilikdə 3000 qızılgül kolları əkildi. Əkilmiş güllərə qulluq göstərildi və su varıldı. Yaşıllıq ekoloji sağlam və təmiz havanın təminatı, estetik zövqün təcəssümü və təbiətə sevginin formalaşmasıdır. Yaşıllıq zolaqlarının salınması və mövcud resursların səmərli istiqamətində zəruri tədbirlər gələcəkdə də davam etdiriləcək. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV.